Bizə kvadrat ifadə verilmişdir. x^2 + 5x + c bu tam kvadratdır. Bu x + d^2 kimi yazıla bilər. C və d müsbət rasionall ifadədir. Bu videoda verilən məlumata əsasən c-nin qiymətini tapmalıyıq. c-yə bərabərdir. d-nin qiyməti nəyə bərabərdir? Videonu dayandırın və cavabı tapmağa çalışın. Gəlin birlikdə həll edək. x^2 + 5x + c x+d kvadratı kimi yazıla bilər. Bu x+d-nin kvadratına bərabərdir x kvadratı + 2dx + d-nin kvadratına bərabərdir. Bu hissə sizin üçün anlaşılmaz olarsa, iki həddlilərin kvadratı yüksəldilməsi haqqında videolara baxa bilərsiniz. Həmin videolarda bu ifadənin necə yazıldığı göstərilir. x kvadratı + 2 vur bu iki həddin hasili + d kvadratı. Diqqətlə baxsanız, oxşar forma görərsiniz. Buradakı 5x həddi 2d-yə bərabər olmalıdır. Eyni zamanda c həddi d kvadratına bərabər olmalıdır. 2d = 5. 2d 5-ə bərabər olmalıdır. Yaxud d = 2/5. d-nin qiymətini tapdıq. İndi c-nin qiymətini hesablayaq. cd kvadratına bərabər olmalıdır. c = d-nin kvadratı, yəni 2/5 kvadratı. d-nin qiymətini tapmışdıq. 2/5-in kvadratı, yəni 4/25. c həddi 4/25-ə bərabərdir. d = 2/5. Bu qədər.